Deməli burada birinci yenə fayl əməliyyatları. Nədir bu? Görürük e, Word-də. Deməli biz keçən dəfə Word-un interfeysindən danışmışdıq. İndi e, konkret burada hansı hissələr var? E, yəni tablara baxmağımız lazımdır. Gəlsə başlayırıq birinci fayldan. File fayl bir menyudur. Belə bir menyu açır. Ə e, orada qeyd olunur ki, faylda bax bu gördüyünüz yazılar hansının ki yanında hansının ki yanında işarələr var. Onlar əmrlər adlanır, əmr. Hansının ki yanında bir də aşağıda ikisinin də içində işarələr var. Bunlar əmr adlanır. Yəni 6 də əmr var. Yanında gördüyünüz bu işarəsiz olanlar isə kateqoriya adlanır, kateqoriya. Birincisi gəlir save əmri. Save e, qısa yolu Ctrl S-dir. Sənəddə elədiyimiz dəyişiklikləri bax nəsə yazdıq. Cəld müraciət panelindən də yaddaşa verə bilərik. Burda da var save. Burdan da save eləyə bilərik. Yəni sənəddə elədiyimiz dəyişikliklə yaddaşa verib bağlayırıq. Təzən açanda gördüyünüz kimi sənəddə elədiyimiz dəyişiklik yaddaşda qalıb. Sonra gəlir save as əmri. Save as fərqli yadda saxlama. Belə də açılışıb. Deməli biz bu sənədin üzərində müəyyən bir digər dəyişiklik edirik. Dəyiyim kimi save eləsə dərhal üzərində yadda saxlayacaq. Save as eləyək. Save as eləyəndə belə bir pəncərə açır. Bu pəncərədən biz nə edə bilərik? Bu pəncərədə biz əvvəlcə sənədin adını dəyişdirə bilərik. Məsələn, yəraram salamlar. A dəyişdirə bilərsən. Sonra yer dəyişdirə bilərsən. Bu ekrandadır. Mən yenə ekrana verim amma yəni yerini dəyişdirə bilərsən. D diskinə filan aparıb ata bilərsən demə ad dəyişdirə bilərik, yer dəyişdirə bilərik. Sonra tip dəyişikliyi eləyə bilərik. Burada görürsüz ki, normal uzantısı docx-dır. Məsələn 97 2003 versiyasının uzantısı doc-dur. Şablon uzantısı dotx-dır. Nəbilsin pdf kimi yaddaşa verə bilərik və sər müxtəlif tiplər var. Qey qalsın elə docx-da. Deməli ad dəyişdiririk, tip dəyişdiririk, yer dəyişdirə bilərik və bir də sənədi mühafizə eləyə bilərik. Burada tools-da Tos bölmündə General Options deyilir bir hissə var. Gəlib bura. Burada açılan pəncərədə yazır: "Password to Open", "Password to Modify". Əvvəlcə passvordu open eləyək. Sənədi açanda parol istəsin. 1 2 3 OK deyirik. Təzədən 1 2 3 təsdiqləyirik və save eləyirik. Bağlayaq. Bizim əvvəlki sənədimiz burdadır. 2222 yazdıq, amma ıı, yaddaşda saxlamayıb. Niyə? Çünki save eləmir, save as eləyir. Fərqli sənəd kimi yadda saxladıq. Fərqli sənəd kimi saxladığımız da burdadır. Bunu da açanda görürsünüz ki, müvafiq elədiyimizə görə parol tələb eləyir. Yazıram 123 və OK deyən kimi həmin sənədi ıı, görmüş oluruq. Bu password-u open idi. Bir yerdə password-u modify eləyək. Demə bunu açaq. Təzədən də burda 2222 save as adını yenə qoyaq. Salamlar. Verək ekrana. Və burada passportu modify açılışa. Bir var, dataSource bir var, açılış parolu var, dəyişiliyə. bir də var dəyişəliyə. 1 2 3 qoyuram. Belə 1 2 3 deyirəm. Save deyirəm. İndi baxaq görək fərq nədədir. Açıram. Baqaqkindan fərqli olaraq, baxaq mənə ancaq OK Cancel verdi. İndi readonly yazsı gəlib. Deyir ki, dəyişiklik eləmək istəsənsə, parolu yaz oxçə okay, bir dirsənədə. Yox parolunu bilmirsənsə read only. Yalnız oxuma rejimində. Bax görsən yuxarıda yazılıb read only. Bu o demək ki, sən bu sənədə nəsə yaza bilsən belə, sənədi yaddaşa verəndə o səndən save az tələb eləyəcək. Çünki read only rejimindədir. Read only rejimindədir. Yəni dəyişiklikləri bu sənədin üstündə yadda saxlaya bilmirsən. İcazə vermir də görsən sual verir ki bir save düyməsini vurdum save as açıldı bunun səbəbi nədir sən də deyəcəksən ki məsələ read only rejimindədir ona görə və ya və ya bir sənədi ilk dəfə açsanda susmaya görə demək ki dokument bir adı gəlir bu hələ ki sənəd yaddaşda deyil buna da yaddaşa verəndə ilk dəfə save as pəncərəsi bizim qarşımıza çıxır və save as-ın klavyaturadan qısa yolu F12 hesab olunur F12 F12 Sonra burada var open. Qısa yolu Ctrl O-dur, baş hərfi ilə. Əvvəlcədən kompüterimizin yaddaşında olan hansısa sənədləri ə, aça bilərik. Məsələn, fəsil1.docx open. Fəsil 1-i açmış oluruq. E, burada open eləyərkə, e, burada müxtəlif seçimlər var. E, sadəcə açsa bilərsən, read-only açsa bilərsən, həm kopyasını açsa bilərsən. Onlar isə kitabda burada qeyd olunub. Baxın. Ə deməli Open sadəcə açır, Read Only ancaq oxumaq üçün açır, üzərində dəyişiklik elib üstündə saxlamaq olmaz. Kopyasını açır. Əsasını saxlayır, onun kopyasını yaradıb açır ki, əsas fayla heç nə olmasın. Hansısa bir brauzerlə açmağa çalışır ee, Open View Browser. Open View Transform əvvəlki versiyasına çevirib açır. Əgər bu sənənin əvvəlki versiyası varsa. Protected View qoruma rejimində açır heç bir e, dəyişiklik aparmaq olmur. E, open and repair sənədi açır və yenə burda deyir əvvəlki versiyasına bərpa eliyərək açır. Bu seçimlər var. E, amma yəni normalda daha çox elə sadəcə open elərək biz sənədləri açırıq gündəlik həyatda. Sonra burda close, bir də exit var. Close-un və exit-in fərqi nədir? Close sadəcə və bir neçədən Deməli Ctrl N eləyirəm klavyaturadan yeni Word sənədləri yaradıram. Close sadəcə cari sənədi bağlayır. Sənəd bağlayır. Exit proqramı bağlayır. Gördünüz? Exit elədim proqramdan çıxdı. Exit proqram bağlayır. Close sənədi bağlayır. Və close-la exitin qısa deməli close Ctrl F4-dür. Exit Alt F4-dür. Kitabda var bu. Deməli biz close eləyəndə bir dənə pəncərədən nə baş verir? Exit eləyəndə yenə bağlayır close eləndə gördüz proqramdan çıxmadı, olduğu yerdə dayandı. Yəni sadəcə sənədi bağladı, proqramdan çıxmayıb. Bizim gəlir. Bəli, bəlimi gəlir. Evet, atdı. O bizim close-un qısa yolu, close-un qısa yolu Ctrl F4-dür və ya Ctrl W eləyə bilərsiniz. Exitdəki e, Alt F4-dür. Dəyiyim kimi close sənəd bağlayır, exit proqramı bağlamaq üçün olan əmirdir. Info hissəsi, e, infodan əsas biz bax bu sağ tərəfdə ümumi sənəd haqqında informasiya ola bilərik. Birinci məsələ budur. E, sonra bu hissədə deməli permission bölümündən biz sənədi yenə muhafizə eləyə bilərik. Sənədi belə deyək də hər dəfə mən kod qoymaq üçün save etməli deyiləm ki Ə burada info da var. Encrypt this password yazıram 1 2 3 1 2 3 OK. Sənədi bağlayırıq, yaddaşa veririk. İndi sənədi açanda görürsüz, sehvəc eləməmişik, parol istəyir. Həm müavizə elədik və ya təzədən burdan bu düymə ilə biz bu hissədəki 1 2 3-ü götürüb OK desək və bağlasaq, yaddaşa versək, artıq parolu ordan götürmüş olar. Yəni sənədi biz serverdən də mühafizə edə bilərik, infodan da mühafizə edə bilərik. Burda digər bir mühafizə üsulu da var, restrict editing. Növbəti dərslərdə biz review-ə gəlib çatanda bu restrict editing-i izah eləyəcəm sizə ki, nə iş, yəni nə cür mühafizə eləyir. Aytdıgən o sadəcə bu formada Belə deyək də, düzəldirib diyə. Niyə ekranda bu hissədə görürəm? Belə düzəldiblər. Səbəbi demək çox gəlizdir, yəni. Sənəd özü nə hə şey olur, müəllim? Hə, demək olar ki, bəli. Səhədin özü burdadır. Budu onun nədirsə, bilmirəm, açanda gəlir, yəni. Deməli, deməli bir dəqiqə. Aha. Deməli burda, baxın. Burda bir permission protect də, yəni səhidi mühafizə eləyə olar. Bir də 2 dənə hissə var. Check for issues, manage version. Bu hissələrində burdan nəzəri şəkildə oxuyacaqsınız, kitabda var. Check for issues deyir bu alt əmri vasitəsilə görmək qüsurlu insanların oxumaqda çətinliyi çəkəcəyi məzmunları yoxlamaq üçündür. Çünki çox praktika eləyə biləcəyiniz bir hissə deyil. Və bir də 16-da manage versions var. A manage version burada də Word-un əvvəlki versiyaları tərəfindən dəstəklənməyən xüsusiyyətləri axtarır. Yəni ola bilər ki, sənin Word sənədin 97-ci il Word-də yığılıb və indiki belə deyək də dəstəklənməyən xüsusiyyətləri var. Gəlir, onları axtarır, tapır. Konvert edir, çevirir, cari versiyasına gətirib çıxardır. Yəni doc-la yazmışdın, docx-a çevirib gətirib çıxarda bilərsən. Bu manage version-dur. Recent Son istifadə olunan Word sənədləri və onların belə deyək də son istifadə olunan sənədlər və onların yerləri ilə bağlı hissədir. Susmaya görə, yəni default olaraq, default olaraq 25 dənə olur. Maksimum 50 dənəsini gətirib qoyma olar bura. Minimumda 0-dır. Yerini göstərəcəm, onu hardan tənzimləmək olar, yerini göstərəcəm. New yeni bir Word sənədi yaratmaq üçündür blank daqument ilə yeni word sənədi yarada bilərsiz. Qısa yol olub control n-dir. N hərfi new sözünə görə. Burada new hissəsi iki hissədən ibarətdir. Var available templates, var office com templates. Deməli available bölümündə tək boş dokument yox, məsələn burada şablonlar var. Hazır şablonlardan istifadə eləyərək, məsələn bu nədirsə bunu seçək. Hazır şablon bir word sənədindən istifadə eləmək olar həmin o hissədə. Yox, bəyənmədiklə, bəyənmədisə burada internet üzərindən axtara bilərik, ya Microsoftun şablonlarından istifadə edə bilərik. Yəni ni ilə biz şablonlardan istifadə edib yeni Word sənədləri yarada bilərik. Print Deməli bu print bölməsi sənədi çap eləmək üçündür. Yəni gəlin buradan konkret sənəd açaq ə nə açaq? Açaq ilə bunu. Konkret bir Word sənədini çap eləmək istəsək, Ctrl P eləyəcək, həmin print bölümünə keçəcək. Və ya burada faylda print deyəcəksən, print bölümünə keçəcəksən. Çap eləmək üçün. Baxaq görək burada nələr var. Əvəla yuxarı hissədə yuxarı hissədə kopyaların sayını təyin edə bilər. Yəni neçə nüsxə çap eləyəcəksə. Məsələn, qoyuram bura 15. Deyirəm ki, bu sənəddə Bu sənətdən, yəni nə çıxardacamsa, 15 nüxsə çıxardacam. Bu hissədən bir kompüterə müxtəlif printerlər qoşula bilər. Onlar təyin olunur ki, sən hansınla çıxardacaqsan, hansı printer vasitəsilə çap edəcəksən, onu seçirsən. Bu hissədə ə, indi burada bu sənədin, bax bu hissədə göstərir ki, bax burada yazır ki, 22 də sən səhifəsi var. Biz birinci də dayanmışıq. Bu hissədə elə deyir. Yəni birinci də burdakı da görürük alaxım biz bu sənədin normal halda əgər bax bunun altında komandalar var print all pages altında da yazır print entire document əgər belə bir seçim eləmişiksə 22-sinin 22-si də çap olunur əgər belə bir seçim elanıbsa print entire document seçimi varsa Baxaq, başqa başqa nəsə seçimlər var burda var print selection hal-hazırda passivdir mən məsələn gəldim sənəddə bir cümlə seçdim, control p dedim, gəldim. Bax print selection. Vurura, burada əgər belə bir yazı qoyubsa, print selection, belə bir yazı varsa. Onda, onda ə, belə deyək də, ancaq mənim isə se buranı seçmişdim də, ancaq mənim seçdiyim hissə çap olunacaq. Fikrimi izah eləbildim? Seçilmiş hissəni çap eləmək mümkündür. Bağaq başqa nə var? print current page. Burada əgər print current page yazıbsa, yazır only print the current page. Ancaq cari səhifəni. Hal-hazırda burada məsələn 2-ci səhifədəsə, bu bu səhifəni çıxaracaq. Burada 5-dəsənsə 5-incini çıxaracaq və s. Yə bu formada olur. Cari səhifə. Bicə dənəsini. Bu 22 dənədən hansını da diyamızsa onu. Print custom range. Bu müəyyən aralığı çap eləmək üçündür. Aralıq deyərkə nə nəzərdə tutur? 23 səhifə deyil. Zəmrə yazıram 1 3 4. Bu o deməkdir ki, bu sənədin 1 2 3 4 bu səhifələri çıxacaq. Hələ hazırda burada belədir. 1 2 3 4 nömrəli səhifələri çıxacaq. Bunun da alaca məsələn vergül vasitəsi ilə vergül yaza bərsən 8 3 12. Yəni bu nə deməkdir? Bu sənədin 1 2 3 4 8 9 10 11 və 12 Normali səhifələri çıxacaq. Başqa şeylər deyil. Yəni müəyyən bir aralıq vermək mümkündür bu custom range-in hesabına. Sonra burada aşağıda bizə lazım olan seçimlər var. Only print odd pages. Burada sizi biz gələcəkdə buna aid məsələlərə baxacağıq. Burada sizi print all pages yazısı aldatmasın. Altda fikir verin yazılıb odd page only. Odd tək deməkdir. Odd tək deməkdir. Yəni 1 3 5 7 9 11 və sair. Bu formalı, bu nömrəli, yəni tək nömrəli səhifələri çıxardır. Əgər burada even page yazsa, yəni cüt səhifələr yazıbsa, onda even yəni cüt deməkdir, cüt. Cüt səhifələrdə onda 2 4 6 8 və sair. Aydındır? Odd təkdir, even cütdür ə od 3 rəqəm 3 hərflidir, təkdir. Even 4 hərflidir, cütdür. Bu formada yadda saxlaya bilərsən. Başqa burda bizə lazım olan seçim yoxdur. Aşağıda bu hissədə var print one side, yəni sənədi bir üzlü çap et, bir üzlü çap əməliyyatları. Belə indi burda çəkmək olmaz. Burda görsünə yazıb, açanda görsənir əslində, mən çağıza vermir. Bax burda yazıb print on both side birüzlü çıxarda bilərsən, bir də hər iki üzündə çap eləyə bilərsən. Hər iki üzündə. Ya birüzlü və ikiüzlü, one side birüzlü, both side ikiüzlü deməkdir. Sonra burada var collated və uncollated. Bu nə deməkdir? Collated dəstələnmiş deməkdir, uncollated dəstələnməmiş deməkdir. Deməli bunun altındakı 1 200, 1 200, 1 200 sizi yanıltmasın. Yəni 1 2 3-cü səhifələri deyil, bunun izahıdır. 1 2 3, 1 200, 1 200. Yəni bax bu sənəd çapə getsə İndi bu cütləri qaytaraq entire qoyaq, bunu götürək, entire. Bu sənəd çapə getsə, bir üzlü çapə gedir. E, nəsə buranı hələ ki bilmirəm. Bir səhifəsində də 1-dir. Bu sənəd collated formada çapə getsə necə gedəcək? Bax, əvvəlcə burdan belə çəkək də. Əvvəlcə 1, sonra 2, sonra 3, sonra 4, sonra 5 vəsair, vəsair, vəsair. Və sonra 22 nömrəli səhifə, yəni 22-ci səhifə çıxacaq və 1-dən 22-yə keçir kimi çap eləyəcək. Sonra kopyalarımızın sayı bizim kopyaların sayı 15 olduğuna görə, bizim kopyaların sayı 15 olduğuna görə. Bu əməliyyat təzədən təkrarlanır. Çünki bir kopya çıxardı. Sonra 1 2 3 4 5 və sər-vəsər sər 22 və yenə 15 dənə daha ikinci kopya gətirir. Sonra təzədən 1 2 3 4 5 və sər-vəsər sər 22 və vəsar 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 15 dəfə bu əməliyyatı təşkil edəcə də 1 2 3 4 5 vəsar vəsar 22. Yəni 15 dəfə bu prosesi belə ardıcıllıqla təkrarlayacaq. Aydındır? Collated. Başa düşdünüz? Bax bu hissədə 15 dənə təkrar var. Niyə 15 dənədir? Çünki bura 15 qoymuşuq da yuxarı 15-dir. Bildiniz? İndi mən bunu dəyişdirirəm. Dearm uncollated. Uncollated olan da nədir çıxardacaq. Uncollated olan da indi bu dəfə burada bu formada çıxardacaq. 15 nüxsə 15 nüxsə deyil, uncollated deyil. 1-ci səhifədən 15 dənə 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 çıxdı. 3 6 9 12 15 dənə 1 çıxardır. Sonra 15 dənə 2 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15. Vəsair, vəsair, vəsair. Ən axırda da başlayır 22 22 22 22 22. Əslə yazmıram. 22 22 22. 15 dənə 22 çıxardı. Bax belə. Aşağı ştüz fərqi An, collated and uncollated in fərqini Alo. Bəli, mənim başını Yani an, collated and uncollated in fərqi budur. İndi burada 15 yazmışdı diye 15 dəfə elədim. 3 yazsa 3 dəfə, 5 yazsa 5 dəfə olacaq. Aydındır. Yaxşı. Evet. Sonra bunu da belə eləyək. Sonra burada var portrait orientation. Biz ə, ola bilər ki, sənədi portrait formasında, ola da bilər ki, album formasında, bax belə çap eləyək. 2 seçim də mümkündür. Ə, yəni orientasiyanı dəyişdirə bilərik. Letter, istədiyimiz bu ağ yer ki var, bu ağ hissə, onu dəyişdirə bilərik. Məsələn, letter yox, A4 kağızı. Bu demək deyil ha, A4 kağızına çap olunacaq. Sadəcə bizim bu istədiyimiz ağ yer A4 kağızının formatına uyğundur. O deməkdir. Eee, sonra custom margin. Margin boşluqlar üçündür. Bax bura diqqətlə baxsaz, sənədin sol tərəfinə müəyyən bir boşluğu var. Sağdan da müəyyən bir boşluğu var. Ümumiyyətlə kitablara baxsanız, yuxarıdan da, aşağıdan da müəyyən bir boşluqlara sahib olur. Həmin boşluqlar burada təyin oluna bilər. Sol, sağ, yuxarı, aşağı. İstəməsən custom deyib özün təyin edə bilərsən. Top yuxarıdır, left soldur, bottom aşağıdır, right sağdır. Bunu normalda page layout-dakı margin əmri ilə izləyirik. Onsuz da eyni yerdir. Sadəcə son anda dediyim kimi burada page layout-dan da bu hissədən eee bu hissədən biz həmin kənar boşluqları dəyişə bilərik. Margin. Nəsə biz gələcəkdə ora gəlib baxacağıq. Ən aşağı hissə qaldı. Burada yazılıb 1 2 4 6 8 16. Bu nə deməkdir? Mən bura 4 qoyuram. 4 qoydum. E, burada 4 qoymaq nə deməkdir? 4 qoymaq nə deməkdir? Burada da 1 üzlüdür də görürsüz. Burada 4 qoymaq o deməkdir ki, gəlin biraz kopyanı aşağı salım. Kopiya. 4-ü də az, biraz artıraq, 4 olmasın, 6 olsun. 4 yox, 6 olsun. Bənə qoyaq 5 kopiya. Burada 5 kopiya olmağı nə deməkdir? ağ printerdən bir dənə kağız çıxacaq. Həmin kağız altı yerə bölünəcək. 4 özə eləyəcək onu. Və onun üzərinə nələr yazılacaq? 1 2 3 4 5 6. Bu sənədin ilk 6 səhifəsini götürüb yerləşdirəcək, sıxlaşdıracaq balaca-balaca ora. Sonra birüzlü olduğuna görə ağ tərəf arxa tərəfi ağ qalacaq. Sonra yenə davam eləyəcək. İkinci vərəq gələcək. Gələcək Burda 7 8 9 10 11 12. Sonra yenə bir dənə vərəq gələcək. Olacaq orada 13 14 15 16 17 və 18. Sonra bir dənə də vərəq gələcək. Olacaq 19 20 21 və 22. Bir nüskə tamamlandı yoldaşlar. Bir nüskə tam oldu da, axı həkim çıxartdı 22 səhifəsi var. Bir nüskəni axıra qədər çıxartdı. İndi bir şey var. Bunun bu aşağı hissəsi boş qalıb da, düzdür? Sizcə ikinci kopyaya başlayanda bu aşağı boş yerdən başlayacaq, yoxsa təzə bir dənə vərəq götürüb oradan başlayacaq? Nəcə fikirləşirsən? Təzə, təzə səhifədən başlamaq. Təzə səhifədən başlamaq. Niyə? Çünki biz e, davamını burdan yazsaq, yəni bura 1 və 2 yazsaq, Axı bu kağızın bu kağızın o yarısı birinci nüxsənin, yarısı ikinci nüxsənin olur. Sonra biz gələcəkdə bu kağızı gələ qayçı ilə ortadan böləy, o təcis hissəsini verə bir adama, bu bir hissəsini bir adama elə olmur da. Yəni bunun bu hissəsi ağ qalır. İkinci nüxsə başlayır təzədən. Bir dənə kağız e, təzədən başlayır. 1 2 3 4 5 6 bu qaydada davam eləyir. Başa düşdünüz bu nə üçündür? Bir vərəqin bir yüzünə vərəqin bir üzünə mənim sənədimin neçə səhifəsini yerləşdirim odur. Vərəqimin bir üzünə neçə səhifəsini yerləşdirim odur. Bax bu sətənədir. 1 2 4 6 8 16 yerləşdirmək olar. Küzlük qoyanda arxa tərəfində də yerləşir də. Boş sayda olanda altı bir üzünə çıxarır, altı digər üzünə. Öşəşdiniz. 6 bir üzünə, 6 da digər üzünə yerləşdirmiş olur. Biz gələcəkdə, yəni növbəti dərslərdə printer məsələləri dilənilən bir anlayışla tanış olacağıq. Hələli bu günlərim o barədə danışmırıq. Printer məsələsi dedikdə nə nəzərdə tutulur? Bir dənə nümunə göstərim. Amma biz onun üçün ayrıca bir dərs təsir eləyəcəyik. Baxın bu tip suallardır ə cazır ki Word 2010-da 30 səhifəlik sənəd aşağıdakı seçimlərlə çapə verilib, şəkildə görürsüz. Çap üçün neçə dənə vərəq tələb olunur? Bu tip suallarla biz növbəti dərslərdə ə, tam ətraflı danışacağıq. Hələlik sadəcə ordakı düymələr nə üçündə onu öyrəndik. Bunu da bağlayaq. Sonra print-dən keçdik, save as-də, save as-də yerləşir. Demə yaddaşa ver və göndər düyməsidir. E-mail vasitəsi ilə göndərə bilərsən, veb saytlarda bölüşə bilərsən, SharePoint proqramı, Office proqramı başqa adamlarla bölüşə bilərsən, blog yazarsansə öz bloqunda paylaşa bilərsən. Eləcə də PDF formatında yaddaşa verə bilərsən və faylın tipini dəyişdirə bilərsən. Faylın tipinin yaddaşa salım ki, save əzdən də dəyişdirmək mümkündür. Save and send-dən də dəyişdirmək mümkündür. Help kömək pəncerasıdır. Buradan Microsoft-dan kömək ala bilərsiz. Bu tərəfdə isə hansı ofis proqramıdır sizdə, hansı e, neçə bitlikdir vəsə, bu tip məlumatları əldə etmək mümkündür. Options, sənəd haqqında ümumi, e, belə deyək, tənzimləmələri həyata keçirmək üçündür. Burada e, kitabda baxsanız, Options barədə deməli e, çox da detallı məlumat yoxdur. Çünki burada kifayət qədər çox şey var. Deməli ola ki, biz bu hissələrini bir cümlə ilə öyrənmiş olacağıq. Əvvəla generalda, məsələn, gäng görə kitabdan yazıb, generalda baya yazıb proqram pəncərəsinin rəngi, sili kimi ümumi parametrlərdir. Yəni burdan ümumi parametrlər tənzimlənə bilər. Burada da kitabda qeyd olunur ki, bu e, Word, deyən ki, Word Office proqramlarının üç görünüş, e, yəni interfeysi üç rəngdə ola bilər. Hal-hazırda buludadır. Mən black qoyuram. Qara ağın interfeys rəngini dəyişirdim. Tək Word dəyişmir də, Excel də elə olur, PowerPoint də elə olur, hamsı birdən elə olur. Yəni sual verə bilər hansı rənglərdə olur? Sən də desən blue, silver, black. Sonra display. Məsələn, displaydə görsün ki, burda nə qədər funksiya var da. Eee, müəyyən də yazım, görünüş formatlaşdır çap ilə bağlı seçimləri təzirlə. Yəni burda ancaq nəyisə göstər, göstərmə deyə bilərsən. Nəyisə aktivləşdir, aktivləşdirmə deyə bilərsən. Proofing Yazı qaydaları ilə bağlı hissədik, xeyli qaydada mürəkkəb hissələrdən ibarətdir. Burada bir autocorrect options deyib yer var, belə bir pəncərədir. Ə e, avtomatik, belə deyək də, müəyyən biz nəyisə səhv elədikdə, o səhvləri bizə yardım edir, kömək edir. E, Məsəl üçün, burada var correct to initial capitals. İlkin e, sözün ilk 2 e, hərfi böyük olanda düzəldir. Əlbəttə ya, yazıp capitalize first letter of sentence. Bax bu burda aktivdir deyə cümlənin birinci hərfi böyük ya, böylə yazılmıybsa böyləşdirir özü. Bax. Məsələn yazıram ki balaca hərflə onlar boşluq qoyuram. Boşluq qoyan kimi özü düzəltdi. Niyə? Çünki orada ki orada o cür seçim seçilib ki sən e, əgər balaca ilə başlasan düzəldə don. Capitalize first letter of sentence. Sonra var, nə bilim, capitalize first letter of table cells. Xana, cədvəlin xanası daxilində ilk hərfi düzəltmək, günün adlarını düzəlt və s. Burada bir də var replace text as you type. Bu nədir? Müxtəlif hazır seçənəklər var. Müxtəlif hazır seçənəklər var. Burada bizim üçün qeyd eləyib, məsəl bir dəqiqə, bunu yenə gəlmişdi bir çəki dəqiqə müxtəlif hazır seçənəklər var. Bax qeyd edirik ki burda qoşa nöqtə və bu tərəfə smaylik qoysam bu işarə gələcək. Yoxlayaq. Qoşa nöqtə belə bu tərəf. Gördünüz? Hazır smaylikdir. Görək onu dəyişdirə bilərikmi biz? Görək onu dəyişdirə bilərikmi biz? Deməli burda görsün ki seçənəklər çoxdur. Məsələn qoşa Mətzə dilaxına C yazanda copyright, E yazanda evro işarəsi və s. Burda mən ee baxın burda müxtəlif növ sözlərin əvvəlcədən siz birdən çaşarsınız, o avtomatik düzəltsin deyə əvvəlcədən yazıb var. İndi izah eləyəcəm. Məsələn görsə CXAN yazıb, deyər birdən CXAN yazmış olsan, onu CAN eləyəcək. CXAGE yazsan, CXAGE change eləyəcək. Yoxlayarıq bir dənə bunu. Mən də burda birini dəyişdirmişəm. ee Perviz yazmışam. Perviz olanda yəhsən ora driver of kamaz okey deyirəm gəlin baxaq baxan orada yazmışdı c h na g idi belə idi bax c h na g yazıram c h na g boşdur bir dəqiqə yenə məndə c na g bir dəfə düzəltdi sonra düzəltmir gözdə çıxaq təzədən gəlir c h n a g ha c na hə, g yazdım amma change elədi də kömək eləyir də bizə düzəltmir Sonra mötərizə içində C yazandır, deyib copyright olacaq və s. Birini də mən düzəltmişəm. Yazmışam pervis, boşluq qoyan kimi növbəti söz ikinci driver of tamaz yazır. E, belə. Yəni oradan biz o, özümüz də nələrisə düzəltmiş ola bilərik. Yəni seçib birini dəyişdirə bilərsiz. Save yaddaşa verməklə bağlı hissədir. Burada e, autorecover informasiyasını Yəni ki, sənəd birdən, yəni dərhal kompüter sönsə, ya yəni, nə bilim, save eləmədən çıxsaz, eləsəz, bu tip hallar hallar üçün belə bir hissə var, auto recover, bərpa eləmək. Bəzən görürsən ki, kompüterin söndür Word-ə girirsən, solda bir dənə panel çıxarır, deyir, sonunuz ədəbu var idi. Vurun bunu qaytarım da la. Bax, o tip auto recover-lər istəyirsizsə, ə bu bura məsələn 1 dəqiqə qoysansız ki 1 dəqiqədən bir o informasiyaları götür. O informasiyaları götür. Maksimal dəyəri də 120-dir. Maksimal dəyəri 120-dir. Yəni yaddaşa verməklə bağlı tənzimləmələrdir də belə deyək. Language dil parametrlərdir. Burdan həm arfoqrafiya qrammatikanı, həm bu hissədə interface dilini həm də ə, screen tip deyən bir şey var. Screen tip. Screen tipin dilini dəyişdirə bilərsiniz. Screen tip nədir? Asa bir əmrün üzərinə gələndə açılan kiçik menyudur. Görsən ingilis dilində yazılıdır. Onu da ə, dəyişdirmək olar. Options, language, advanced. Burada kifayət qədər ə, belə deyək geniş əmrlər əks olunub. Buradan bizə lazımdı nə? Bax bayaq dedi ki, recent bölümündə 25 olursusmaya görə. Bax görürsüz, 25dir. Bura böyük bir ədəd yazmağa çalışın. Deyir 50-dən çox yaza bilmərsən. 50-dən çox yaza bilmərsən. Bir də bəzən mənə dərslərdən sonra müraciət edirlər. Bu diplom işi yazanda deyir, kənar boşluqları biz santimetrlə vermək istəyirik, amma bizdə orada santimetr yazmır, vahid başqadır. O vahid də Advanced tənzimlənir. Bu Advanced Və burda e, vahid məsələn inç düyüm olanda sən artıq gəlib bu margində boşluq məsələn yuxarıdan bura 2 yazanda 2 santimetr olmur, 2 düyüm olur. 2 düyüm də 2 santimetrdən çox-çox böyükdür. E, ona görə siz elə bir hallarla rastlaşdıq lazım olsa File Options Advanced-dan gəlib o vahidi düzəldə bilərsiz. Santimetrə çevirə bilərsiz. Customize Ribbon Keçən dəfə biz bu lent barədə danışmışdıq. Lentin üzə, əsas lent tabları var, köməkçi lent tabları var, özümüz lent tabı yarada bilərik və s. Bu kimi əməliyyatları tənzimləyirik. Quick Access Tool bar. Cədd müraciət paneli ilə bağlı bölmədir. Keçən dəfə burdan biz More Command deyib həmin yerə keçirdik. Bura müxtəlif əmrləri əlavə edib müxtəlif əmrləri də burdan götürə bilərik. Add-ins və Trust Center bu hissələr ə çox da istifadə olunmur. Ən azından mən istifadə edirəm. Bilmirəm, bəlkə də aranızda istifadə edənlər olar. Add-ins nədir? Bəzi e, bax belə deyək də, burada daha yaxşı yazıb. E Microsoftun saytından yüklənə, yükləmə yox, endirilə biləcək proqram əlavələri tənzimləyir. Yəni bəzi e, əlavələr ola bilər ki, ona qoşma deyirlər də, attachment, qoşma deyir. Bəzi qoşmalı olur ki, Onlar məsələn Word-ün özündə yoxdur. Onu sonradan əlavə eləyirsən Word-ün funksionallığına çevirirsən. Hansı ki, o yox idi Word-də. Onu add-ins ilə əlavə eləmək lazımdır. Belə Trust Center, Microsoft bizim təhlükəsizliklə bağlı, e, bayaq onu yazdım. Help keep your document safe and your computer security. E, yəni təhlükəsizliklə bağlı belə tənzimləmələr burdan həyata keçirilə bilər. Onların hamısını bir-bir bir cümlə ilə bax görsüz belə öyrənəcəksiniz. Sonra gəlir home. Exit də demişdik də proqramdan çıxır. Home gəlir. Home-da deməli birinci burada nə var? Birinci burada mübadilə buferi lent qrupu yerləşir. Mübadilə buferi. Hal-hazırda üzərində copy, əsas birinci kopya. Bax, deməli bura yazıram. Nə? E, bura yazıram. Əzizlərimizə indi yazaq. İnformatika 1 2 3. Seçdiksə nədir? De? Copy dedik. Control C də qısayol. Copy dedik. Enter vurduq, düşdü aşağı. Paste, yapışdır. Bir dənə yapışdır. Bir dənə yapışdır. Bir yapışdır, yapışdır, yapışdır. Kopyalayıb yapışdıra bilərsiz. Sonra burada cut var. Qısalı Control X-dir. Seçirəm 1 2 3-ü, cut deyirəm. Control X. Baxın, cut deyəndə copy-dən fərqli olaraq onu oradan götürdü. Onu oradan götürdü. Zaten biz əvvəldə bir də kat. Onu oradan götürdü deyirəm yapışdır. Yapışdırdı bura. İndi biz Windows-u keçəndə qeyd eləmişdik ki, faylları və qolluqları kat eləmişiksə bircə dəfə yapışdırma olur. O ifadə burda keçəridir. Bax burda yenə yapışdıra bilərsən. Yəni belə desək ki, biz cümləmizi düzəltməyə çalışsaq belə deyəcək. Deyəcək ki, qovluğu və ya faylı kopyalamışıqsa, bir dəfə yapışdıra bilərik, bir dəfə kat eləyə bilərik. Yox, əgər mətn fraqmentidirsə, yəni Word-də biz mətnini kopyalayıb kopyalamışıqsa və ya kat eləmişiksə, bufferdən silinən ana qədər yapışdıra bilərik. Sonra burada e, deməli biz yəni bir dəfə kopyalayım təzədən, kopy edim. Eee, burada paste-in altında bir düymə var bu hissədə paste special var, xüsusi əlavə et. Yə, müxtəlif, yəni biz ancaq kopyalayıb ancaq mətni yapışdıra bilməyə də başqa üst, başqa seçənəklər də var burada. Məsələn, kopyaladım, gəldim bura, açdım buranı, paste special. Burdan picture seçirəm, şəkil kimi. Bax, bu yazını kopyaladım, şəkil kimi. Hardan bilən şəkildir, seçirəm, bax bura köməkçi tab gəlir, picture tool. Şəkil kimi yapışdırdım. Həmin yerin də qısa yolu kitabda yazılmayıb, mən yazıram bura, siz də özünüz üçün qeyd eləyin. Control ö, belə yazın, control yox. Alt control v. Alt control v. Paste special pəncərəsinin qısa yoludur. Control v adi paste-dir. Alt control v iləsə paste special pəncərəsini açmış olacaq. Sonra buyun yanında format painter düyməsi var. Format painter nə iş görür? Format painter formatın köçürülmə əmridir. Formatın köçürülmə əmridir. Bir də burada məsələ adı yazaq, control + v, bu da olsun paste adı. İndi formatın köçürülməsi üçün biz bu mətni, yuxarıdakı mətni gəlin formatlaşdıraq. Çox e, belə abartmaya, məsələn control b qalın qalın yazıb olsunuz da, i, control i-dir qısalı, italic elə, sağa əy. Kontrol U altdan xəttdə. Burada xəttin növləri filan da seçilə bilər. Hətta xəttin rəngi və s. Bir də rəngini dəyişdirəm. Burdan yazının rəngini dəyişdirə bilərsən. Qırmızı qoydum. Bax bu düymə deyir ki, sən bu mətni formatlaşdırmısansa, ona elədiyim bütün əməliyyatları mən digər mətndə də tətbiq eləyə bilərəm. Necə? Əvəzə burdan ya seçməsən də olar, burada da dayansan, amma hər hansı 1-2 dənə seçdin, 1 əlif 3 əlif fərqi yox, nə qədərsə seçdin. Format painter deyirsən, formatı kopyala vururam bunu. Formatı kopyalayır. Və indi nə baş verir? Baxınız, belə mausun mətnin yanına gətirəndə bir şotka işarəsi gəlir. Bura mausun sol düyməsini sıxıram, buraxmıram. Ağrıya qədər dartıram, ondan sonra buraxıram. Nə baş verdi? Yuxarıdakı mətnin formatını aşağıdakı mətninə tətbiq elədi. Bunu biz klaviaturadan da edə bilərik. Bax bunun üstə gələndə yazır Control Shift Z. Seçdin Control Shift C dedin, gəldi mətni seçdin, Control Shift V dedim. Klavyaturadan deyə bilərsiz. İndi mən onu da yazım, o da yoxdur kitabda. Onu da qeyd eləyeyim. Deməli Control Shift C bu format painter-ın qısa yoludur. Deməli belə ilə də bura yerləşməyəcək. Format painter-ın qısa yolu, yəni seçilmiş mətn fraqmentinin formatını kopyalayır. Deməli bunu elə eləyək -el -el ki, bir sətirə yerləşsin. Seçilmiş mətn fraqmenti formatını kopyalayır. Sonra nə dedik? Control Shift V. Bu da nə edir? Kopyalanmış kopyalanmış formatı seçilmiş mətna tətbiq edir, seçilmiş mətna tətbiq edir. Bildiniz? formatı kopyalayıram və bu düymə ilə də yapışdıram. Bunları qeyd eləyin, qalsın sizdə bu üçü də. Kitabda yoxdur bu. Daha sonra burada klipbordun altında, yəni burada klipborunun yanında bir düymə var, yoldaşlar. Bu düymə vasitəsilə biz mübadilə bu şəkildə daxilə nəzər yetirə bilərik. Hal-hazırda yəni yaxından baxaq ora. Deməli, Hal-hazırda bizə bizə nə deyir? Deyir ki, 24 dənə müxtəlif obyekt özündə saxlaya bilərəm. Hə? 24 dənə müxtəlif obyekti özündə saxlaya bilərəm. Və hal-hazırda mənim bir dənə, yəni 24-dən biri məşğuldur. Bir dənə söz kopyalamışam. Mən müxtəlif ifadələri seçib kopyalayıram yenə. Copy. Gəl burdan seçib kopyalayaq. Demə, paste-əli kopyalayaq. Görürsünüz, kopyaladıqca düşür də ora. Kopyalayaq. Nə bilim, kopyalayaq. İndi baxaq. Yenə də 24-dən 5-i məşğuldur. Yəni maksimalı 24-dür də. Bu 24 fraqment tuta bilər. Və bu hissədə, gəlin də təzə sənəd açaq, təzə sənəddə baxaq. Bu hissədə görürsüz ki, paste all əmri var. Hamsını birdən yapışdır. Orda nə görürsə, hamsını yapışdırır bura. Paste all. Sonra bir-birlə yapışdıra va. Üzərinə klikləsən, bir-bir yapışdırır. Bir-bir dənədən Və sağ düymə vurursan, burada çıxır paste. Sağ düymə paste, sağ düymə paste, sağ düymə paste, sağ düymə paste. Sağ düymə, paste. Belə də yapışdıra bilirsən. Sağ düymə vuranda burada delete də çıxır. Bufferdən sil. Bir dənəsini sildim. Sağ düymə delete, bufferdən sil. Və ya yuxarıda clear all var. Bütün bufferləri sil. Eee, indi bir şey deyim. Biz burada nəyi müşahidə elədik mübadilə üzərində? Biz müşahidə elədik ki, eee Ya bu fərdəklərin hamısını birdən yapışdıracaq paste ol, ya da hamısını birdən siləcək. Belə seçim var. Ya da dənə-dənə yapışdıracaq, dənə-dənə siləcək. Təkcə paste, təkcə delete var. Amma məsələn, burada 10 dənə obyekt olsa, 10 dənənin 5-ini seçib ya bir neçəsini seçib silmək və ya yapışdırmaq deyə bir şey yoxdur. Demin də ona aid bir model testi var. Mən burada bunun daxilində o cümləni yazmışam. Siz bunu 스크린 eləyirsiz, sonra özünüz üçün bir yerə qeyd edirsiniz. Amma əvvəlcə gəlin analiz eləyək sonra. Deməcəm cümlə nəyə bərabərdir. Yazmışam ki, mübadilə buffer-ində olan obyektləri tək-tək və ya hamısını eyni anda yapışdırmaq, mötərzədə silmək, yəni yapışdırmaq da olar, silmək də olar. Lakin obyektlərdən bir neçəsini seçib yapışdırmaq və silmək olmaz. Bu cümləni özünüz də saxlayın, deməyin model testindədir bu. Model testində bu cümləyə aid sual var. Sonra rastlaşanda dolaşığa düşməyəsiniz. Aydın oldu? Başa düşdüz? Tamam. Sonra davam eləyək. Bu daha buraxılışımız qalmadı. Burada font lent qrupu var. Font lent qrupunda əvvəlcə e, şriftin ölçülərini dəyişdirmək olar. Və də şriftin özünü dəyişdirmək olar. özünü değiştirmek susmaya göre kalibri 11 olur. Kalibri olur susmaya göre. Ya bir de ölçü susmaya göre 11 punkt olur. Yani default'u 11'dir. Ben bunu değiştireyim. Kitapta yazılıp sadece göz yaddaşınız olsun diye yazdım. Default 11 pıtı olur. 11 punkt değiller. Bir punkt daha burada kitabınızda geyd Bir punkt da sıfırtan yüzde 35 milimetre beraber. 1.0dan 135 minə. Mm. Standart halda default susmaya görə də standart halda bizə təklif eləyir. Bax Bə bura girsən 8 və 72 punkt bu standart halıdır. 8 72 punkt eee minimum təklif eləyir. 1 punkt maksimum təklif eləyir 1638 punkt. Hardan bilirəm minimum, maksimumu? Çünki biz bunu seçib bura özümüz yaza bilərik. Məsələn 99 yazıram. 99 punkt elədim. Bura mən böyük bir ədəd yazanda, çox böyük bir ədəd yazanda belə bir pəncərə açır, deyir ki, 1 və 1638 arasında dəyişə bilər. Yaxşı. Sonra e, sonra. Dedi ki, bu hissə qalınlayır, italic eləyir, altdan xətt çəkir. Sonra üstündən xətt çəkmək var əsə üstündən xətt çəkmək var. Sonra burada indeksdə və qüvvətdə yazmaq üçün düymələr var. İndeksdə və qüvvətdə yazmaq. Üçün. Məsələn, indeksləyəsən. Yazıram MA bu düyməyə vururam, düşür ayağına 2 yazıram. Təzədən düyməni vururam, söndürürəm. CO O, -o, -o. təzədən vururam düş ayağına 4. Natrium 2SO4 Ba trim CuSO4 ya yəni, indeksdə yazmaq üçün istifadə olunur və ya qüvvətdə yaza bilərik. X düyməni vururam, qalxır yuxarıya. X düyməni vurdum, qalxı söndürdüm, düşsün aşağı. Üstə gəl y düyməni vururam, qalxır yuxarıya. Yazıram, təzədən düyməyə vurum, söndürsün. Y r kvadrat. Bax, qüvvətdə yazmaq üçün istifadə oluna bilər. Sonra sonra burada belə bir düymə var. Bu bəzək verir. Nə nədir buna nə deyirsiz sizə? Effekt verir, nə bilim. Belə bir əməliyyatdır. Sonra burada bu şriftin öz rəngini dəyişdirir, gördüyünüz kimi. Bu bu adlanır text highlight color. Highlight eləmək üçündür. Yəni ki, məsələn, burada hansısa bir sənəd açaq. Məsələn, bu sənəddə tutaq ki, bu hissə vacib imiş. O dərs oxuyanda ə e, marker olan markerdə famaster olur ya yaşıl rəngdə. Seçdin, dedin ki bu hissə vacib imiş. İşarələyirsən də, işarələyirsən. Sonra getdin, bu hissə də vacibdir. Bu formada highlight eləyə bilərsən. Bu hissə də highlight verə bilərsən. Sonra sonra seçilmiş fraqmenti avtomatik qoyutmaq var. Bura kiçiltmək var, şriftin ölçüsündən gedir söhbət ə daha sonra yanında bir düymə var. Bu düymənin funksiyası nədir? Eee bir dənə cümlə götürək, bir dənə cümlə götürək. Məsələn də yazaq bu İngilis şeydən götürək, internetdən götürək. What is Wi-Fi yazaq bir dənə cümlə götürə gətirək. Çox böyüldü, çox böyüldü. İstəmirik. A, məsələn, yox. Nəsə girə bilərin götürə burdan. Gətirə də. Əə. Ya balaca cümlə yoxdur, oşğum indi burda. Am yarısına kimi gətirəm, ha. Hə, o da olar, əslində. Am nəyisə də, yəni nəyisə götürə böyük olsun, fərqi yoxdur. Götürə böyük olsun da cümlə götürdük. İngilis dilində daha yaxşı fəaliyyət göstər. Ona görə İngilis. Bir dənə cümlə götürdük. Bax. Burada var upper case. Cümlə və şeydə hamsını böyə elə, cümlə vəziyyətində. Hamsını böyə elə. Bax, hamısı böyük oldu. Gördünüz? Sonra burada var lower case. Hamsını kiçik elə. Gördünüz? Sonra burada var capitalize each word. Hər bir sözün ilk hərfin böyə elə. Bax. Hər bir sözün ilk hərfi böyük vəziyyətdədir. Sonra burada var toggle case. Böyük hal hazırda böyük yazılanları kiçik, kiçik yazılanları böyük göstərir, bax. Gördünüz? Böyük yazılanları kiçik, kiçik yazılanları böyük göstərir. Və sentence case, cümlə vəziyyəti. Cümlənin ilk sözü, ilk hərfi böyük, qalanları kiçik. Qayıtdı oldu əvvəlcə. Başa düşdünüz? 5 seçsən var burada. Sora. Burada var clear format. Formatın təmizlənməsidir. Biz bir mətni formatlaşdırsaq, qalınladır, italic elədik, böyüttük, susmaya görə olan vəziyyətə qaytarır. İndi məndə Times New Roman 12-yə qaytarır, sizdə Calibri 11-ə qaytaracaq. Çünki normalda Calibri 11-dir. Mən sadəcə el elə etmişəm ki, məndəki susmaya görə olan rejim Times New Roman 12-dir. Yəni mən Word-ə girəndə o da Times New Roman 12 yazır. Sizdə amma Calibri 11 yazılacaq ə yəni, formatı silir. Qaytarır əvvəlki vəziyyətinə. Sonra burada fontun dialoq pəncərəsi var bu düymə. Bura ilə fontun dialoq pəncərəsi açılır. Fontun dialoq pəncerasında dediyim kimi mən bunu da tez-tez soruşurlar. Belə necə eləmişsiniz ki, hər dəfə təzə Word açanda tək roman 12 olur. Daha bir də dəyişməyə ehtiyacınız qalmır. Çünki normalda orada kalibri 11 yazır. Kalibri 11 yazır. Eee bunu necə dəyişə bilərik? Biz bunu fontun dialoq pəncerasından Buradan biz e, əvvəlcə məsələn qaytarım qoyum kalibra 11-ə də. Qaytarım qoyum kalibra 11-ə. Gördünüz? Kalibri regulər 11. Kalibri, regular, 11. E, hətta rəngini falan da seçmək olar, ətəc yoxdur. Set as default deyirəm. Və deyirəm bütün dokumentlər üçün. OK. İndi sənədləri bağlayaq ya da elə burdan birbaşa təzəsini açaram. Ctrl new. Ctrl N. Gördünüz? qalib 11 elədir. İstəsən, yəni lazım gəlsəsən, burda Times New Roman, Regular 12 qoy. Okey, set as default deyib all documents qoy ki, ə, hər dəfə Times New Roman 12-yə gəlsin. İndi bu fontun altında bir dəqiqə bizə ə, cümlə lazımdı yenə. Bir səs dəqiqə. Aha. Biraz böyüdə. Aha. Fontun altında bəzi təkrarlılıqlar var. Nədir o? Strike through x xəçir üstündən. Burda da var idi o. Double strike var. Qoşa xətt çəkir. Sonra superscript var. Güvvətdə yazmaq üçündür. Subscript var. Bu da indeksdə yazmaq üçündür. Elə bir bu x ayağındakı x güvvətində 2 düymələridir. Sonra burda var small caps. Bu nə idi? Small caps. Və standart ifadəsini seçirəm. Small caps deyirəm. Control shift k də qısayalım kiçik yerə nə baş verdi? Qısa yolu Control Shift K-dır. Control Shift K elədikdə biz nə baş verir? Yəni c yenə böyük olur. Bu birlər yenə kiçikdir. Amma baş hərflərlə yazılır. Yəni kiçik baş hərflərə keçid rejimidir. Kiçik baş hərflərə keçid rejimidir. Daha sonra burada var All Caps, Control Shift A-dır qısa yolu. All Caps eləndə sən istəsən caps loqub yandırır, istəsən söndürür. Bu həmçə burda böyüklə yazacaq. İstəsən yandır, istəsən söndür, fərqi yoxdur. Bu hissədə həmçə böyüklə yazacaq. Ctrl Shift A Onun qısa yoludur. Hidden gizlədilmiş, daha çox mətnin gizlətmək üçündür. Bax, seçdim standart font hidden, Ctrl Shift H də qısa yolu. OK deyirəm. Keçən əlin qəbul sualında var idi. Deyirdi ki, seçilmiş mətn fraqmentini hansı qrupdan gizlətmək olar? Cavab font idi font. Yəni bu gizlətdiyimi necə qaytaracağam? İki seçənəy var. 1. Bir. Birinci seçənəy bundan ibarətdir ki, paraqrafda burada show and hide düyməsi var. Show and hide. Bunu vururam. Bu düymənin funksiyası nədir? Çap zamanı çapda görünməyən simvolları göstərmək. Çap zamanı çapda görünməyən simvolları göstərmək. Vururam ona. Fikir verin. Burda qətarlı qoydum mən sözümü yerinə. O hey. Əlavə şeylər də göstərir. Bunlar nədir? Ba əvvəla boşluqların yerinə nöqtə qoyub ki, buralara zəng boşluq qoymusan. Bu işarələr, bu işarələr harda ki, enter vurmışıq, onları göstərir. Bir də burada yəni yes, tab vurub keçmişəm qabağa. Yəni, bu ox işarəsi də onu göstərir. Yəni normalda sən sad beləsəm bunu, heç vaxt bilə bilmərsən ki, harda enter vurulub, harda tab qoyulub. Harda məlumat gizlədilib. Çapda görünmür. Bu düymə isə göstərir. Əl qərəs bu düymə vuranda göstərəndə seçirsən bunu görünənkən gedirsən hidden-ı qaldırırsan, təzədən düymə vurursan hər şey olur əvvəlki kimi. Bir üsul budur. Digər üsul nədir? Mətnə gizlətdin. Burda faylda options-da display bölümündə hidden text var. Gizlədilmişləri göstər bölümü. Vurursan OK-i okay baq gizlətdiyimizi göstərir. 6 da xəttdə qırıqlı qırıq xəttlər var. Təzədən bunu gəlib, şidonun qaldırsan, olacaq əvvəlki kimi. İndi biz bunu seçib gizlətsək, indi bu dəfə də gizlənməyəcək. Niyə gizlənməyəcək? Çünki faylda options-da demişən ki, gizlətdiyimi göstər. Gərək deyəsən ki, göstərmə. Gördüz getdi. Amma ən qısa yolu budur da. Burdan vurursan, görünür. Seçirsən və buradan gizlədirsən. Bu Control Shift H-dir. Yəni qısa yolu Control Shift H-dir. Bunun digər yeri də var. Advance bölümü. Burdan sizə 3 dənə əmr göstərəcəm. Çünki Dimin dövlət qulluğu imtahanlarında istifadə olunub bu suallar. E, amma kitabda bu isə yoxdur bizdə. Advance bölümündə. Əvvəla burada yazaq seçdik Bak kalibri 24 punktdur. Scale var, miqyas. Görürəm 200-ə. Miqyası artıra bilərəm, amma bax kalibri 24 yerində dayanıb. Yəni ölçü dəyişikliyi baş vermir. Sonra burada boş hissəni seçirəm. Bax burada yox, boş hissəni seçmir, bütün seçdir. Bax burada spacing var. Boşluq, simvollar arası boşluqdan gedir söhbət. Bunu görədəy. Siz e, diqqətlə baxsaz, burada Simvolların arasında sən istəsən də istəməsən də boşluqlar mövcuddur. Yəni söhbət space bar ilə verilmiş boşluqlardan getmir. Müəyyən boşluqlar var. O boşluqları artırıb azad növlər. O da ki, məsələn, expanded genişləndirilmişdir, geniş. Qaldırıb qoyuram məsələn 4 punktda. Hər bir simvol arasında 4 punkt boşluq var. Bu yəni space bar ilə verilən boşluq deyil. Sadəcə bundan sonra bu qədər boşluq olacaq simvollar arasında. Və ya condensed verilir qanəndəstə məsəl 5 punkt olsun. Görürsüz iç içə bir az da artıraq, 7 verək. Bir az da artıraq, 9 verək. Görürsüz simvollar arasındakı boşluğu azalda bilirsən. Üst üstə çıxırlar az qalıb. Deməli onda bizdən sual soruşsalar ki, simvollar arası simvollar arası boşluqların qoşluqların hansı növləri var? Onda biz nə deməliyik? Dey, burdakılar deməliikdə normal, expanded, condensed. Normal, expanded, condensed. Belə elə səhv eləmişlər. Condensed, expanded, normal. Bunu bir dənə çəkin. Bunu bir dənə özünüz üçün çəkin. Çəkdik? Yaxşı. Və nəhayət bir də burada nə var? Bax mən müəyyən bir fraqmenti götürürəm. Font, that was position var. Mövqe. Sən bunu seçdiyin fraqmenti sətirdən e, bir az yuxarı, bir az aşağı sala bilərsən. Məsələn, gəl real bir sənəddən üstündən göstərək elə. Məsələn, burada eyni adlı ifadəsi, deyəlim ki, seçdin, burdan girdin hazırda raise et koyub artırırsan onda hündürliyə qaldırırsan. Ok deyirsən. Fikir ver, gəlir burdan gəlir, eyni yaxalır yuxarı, tezən davam edir aşağıdan. Və ya və ya sən bunu aşağıdan göstərə bilərsən. Lower. Eee qoydum 10 punkt birdən. Bir dəfə daha də aşağıdan. Ya yəni, move gaini tənzimləyə bilərsən yuxarıdan və ya aşağıdan yazmaq mümkündür. Bu da olur bizim font dialoq pəncərəmiz, font dialoq pəncerasını qısa olub Ctrl D deyib, yəx dediyim kimi Ctrl D eliyib bu hissələri aça bilərsiz. Ee, sonra gəldik paraqraf bölümünə. Deməli paraqraf bölümündə əvvəlcə bullet deyir bir əmr var. Ee, abzasların qarşısına işarə qoymaq üçün istifadə olunur. Məsələn seçdim bunu. Yəraz salam, enter, sağ ol. Nə bileyim, necəsən? ə nə bilim. Nə bilim, yəni, papagilə salamdır. Yəni hər dəfə enter e, klikləyəndə, hər dəfə enter klikə yeni abzas yaranır, yeni abzas yaranır. E, və işarəni qoyur abzasın qarşısına. İndi mən e, enter klikləmirəm, sadəcə yazıram, yazıram, yazıram. Bizə təzə sətrə düşəndə o işarədən qoymur. Enter vurursan, təzədən o, e, rejim davam edir. Burda indi bir məsələ var. Bəlkə mən təzə sətrə düşmək istəyirəm amma sözüm burda bitib. Və rejimləndən də çıxmaq istəmirəm. Başqa sözlə desəm, ya mən təzə sətrə düşmək istəyirəm, amma abzas yaranmasın. Onusa mən shift enter-dən istifadə edəcəm. Bu shift enter. Gəldim, bir dəfə shift enter. Burda shift enter-lə düşüm. Sonra adə enter vuran da rejim yenə davam edir. Gördünüz? Onda bir dəfə bura belə də bir qeyd yazıram. Bunu indi bunu da yazın. Shift enter. Abzas yaratmadan Yeni sətrə keçid. Enter abzas yaradır, Shift Enter isə yeni sətrə keçir. Aydındır? Abzas yaratmadan yeni sətrə keçid Shift Enter düyməsi ilə ayata keçirilə bilər. Sonra həmin bunların 1 2 3 ilə olan versiyası var. Bunlara deyirlər abzasın nömrələnməsi. Sonra onların daha mürəkkəb versiyaları var. Məsələn, burdan götürək yə 1.1 mürəkkəb siyahılar yaratma olar. Məsələn, əvvəlcə burdan seçək. Məsələn, yazıram informatika və onun əsas anlayışları. Enter. İndi enter vuraanda 1 2 yox, məsələn 1.1-dən bir təyin eləsin. Bunun üçün bir dəfə tab vururam. Tab kursoru bir neçə mövqe irəli aparır. Aparaq kimi 1-in daxilinə girdi. Prosa A yazım. Onda burdan 1.1 desən düzəldir. 1.1 məsələn ə nə bilirəm informatikanın tarixi enter nə bilim informasiya və onun xassələri məsələn və onun xassələri enter nə isə yazın enter bir də enter vuranda o rejimi dayandırır çıxır yuxarıdakına nə bilim kompüter və onun texniki təminatı enter tabı vurursan keçir bu tərəfə yazırsan və bu bu qaydada mürəkkəb siyahılar yaratmaq mümkündür bu hissə ilə hesabına. Sonra sonra burda yəni biz normal abzasa keçək edək. Bir dəqiqə. Yəni, aha. Sonra burda abzasın soldan məsa bir dəqiqə burda desəm bu buna abzas kimi yapışmır bizə dəqiq. Ə, abzasın soldan məsafəsini artırıb azaltmaq üçün hissə var. Abzasın soldan məsafəsini artırıb azaldan düymə var. Sonra ə, sətirlər abzasda, cari abzasda. Sətirlər arası məsafəni tənzimləyən düymə var. Amma cari abzı tətbiq eləyir də digərəri ilə işi yoxdur. Daha sonra burda aşağıda Abzasdan əvvəl və sonra görürsüz. Abzasdan əvvəl bizini sonraya qoyduq, boşluqlar vermək olar. Ona görə abzas burada təzə remove deyib götürürsüz. Ona görə bu düyməni bizdən funksiyasını soruşsa, bizəm deyə bilərik, sətrlər arası məsafə, həm də abzaslar arası məsafəni təyin edən düymədir. Abzasın arxa fonun təyin eləmək olar, rəngini. Yenə də ancaq cari abzası tətbiq eləyir. Hamsını eləmək istəsən control a deməlsən hamsına tətbiq edəsən. Yəni hamsını seçməlisən də belədir. Sonra burda abzasa kənar sərhədlər vermək mümkündür. Məsələn, outside border verdim. Görün abzasın kənar sərhədləri və ya istəsən no border. Gəlir səsim. Gəlir məndə. Yəni eşitmişdiz axırıncı dəfə. alın control a-nı basıb bütün onu hə h e, hamsını seçsəz, e. hamsını seçsəz, yəni bütün sənədə tətbiq edə bilərsiz də onu. Bütün abzaslara tətbiq edə bilərsiz. Burda və ya məsələn, məs kiyə bilərəm ki, abzasın sadəcə sonunda bir xətt çək, o da dey botom border. Abzasın sonundan bir xətt çək. Yəni müxtəlif e, xətləri vermək olar. Bunu da deyir, bunu da deyir, bunu da deyir, bunu da deyir show and hide çapda görünməyən simvollar. AZ nədir? Bu abzasları sıralamaq üçündür. Məsələn yazıram Bakı, e, Cəllabat, Ağdaş. Əlbəs sırası ilə bunları sıralamaq üçün bu AZ sort düyməsi var. Deməli, burada tipləri də var. Text, number, date üç tipdə olur. Mətnləri sıralamaq, ədədləri və də tarixləri. E, deməli, ascending artma istiqamətidir. Yəni A-dan Z-yə tərəf və ya descending Z-dən A-ya tərəf qoymaq olar. Yəni qərar artma istiqaməti və gördüyünüz zəhddir ABC formasında və ya tərsinə descending qoysa CBA formasında ardıcıllıqla düzmək mümkündür. Bu hissələri ardıcıllıqla düzmək mümkündür. Keçək bir yəni sənədə. Bir dəqiqə burada bir abzas tapaq. Aha. Burada yenə ha bu hissə qaldı. Bu hissə nədir? Abzasın düzləndirilməsidir. Normalda sənədləri yazarkən biz hər iki tərəfi düz e, təyin edirik. Məsələn belə seçimlər var. Solu düz, sağı çıxıntılı. Control L-dir qısa yolu. Soldan düzləndirmə deyirlər. Control L. Sonra sağdan düzləndirmə. Sağı düz, solu çıxıntılı. O da Control E-dir right sözünə görə. Sağdan düzləndirmə. Sonra var Control E, center, mərkəzə düzləndirmə. Hər iki tərəfi çıxıntılı olur. Belə kontrol J var, justify. Hər iki tərəfi dübbə düz olur. Qısa yollarını da bilməlisiz. Qısa yollarını da bilməlisiz. Sonra gəyirəm burada paraqrafın da dialoq pəncerasına. Paraqrafın dialoq pəncerasında bizə nələr lazımdır? Deməli, əvvəla alignmentdən yenə düzləndirmə var. Left, center, right, justify. İncəcə dediyimiz əmrlərdir left abzasın soldan məsafəsidir. 5 indentation da soldan məsafə. Abzasın soldan sağa 5 sm sürüşdürdük, gördünüz? Control Z. Right. Abzasın sağdan sola 5 sm. Bax bu dəfə sağdan sola. Yuxarıdakı düymə ancaq soldakı məsafəni artırb azaldır. Burda isə həm sağdan, həm soldan boşluq qoya bilərsən before after abzasdan əvvəl və sonra bəy axd dedi ki, burada abzasdan əvvəl və sonra, məsələn, bu abzasdan sonra boşluq qoyuram ya da əvvəl boşluq qoyuram. Bu iki düyməyi saxlayın. Onu da verə bilərsən. Bir after. After-ə veriram 30 punkt. Abzasdan sonra 30 punkt boşluq qoy. Bu boşluğu sən adi kursora qoyub backspace-n silə bilmərsən. Ancaq buradan remove deməyin lazımdır ki, onu siləsən. Abzasdan əvvəl və sonra Sonra abzas daxili e, sətirlərin arası məsafə gəldin. E, məsələn qoysam multiple. Gördünüz? Bu abzasın sətirlə arası məsafəsi çoxaldı. Və bizim bu elədiklərimiz cari abzasa tətbiq olunur da, digərlərinə işi yoxdur. Bütün abzaslara tətbiq etmək üçün yenə Ctrl A eləsən, hamısını seçəsən. Sonra burada e, special da biz as first line demək isə abzasın ilk çıxıntısıdır. Məsələn 3 santimetr. Görsən abzasın birinci sətrini 3 santimetr çək bu tərəfə. Və ya burada hanging var. Hanging-ə 3 santimetr verəndə nə olur? Abzasın birinci sətri deyil də yerdə qalan sətrlərini 3 santimetr bu tərəfə çəkir. O da hangingdir. O da hangingdir. O biri tərəfdə də bizə bir iki dənə lazım olan hissələr var. Onun üçün mən Buradan bir neçə dənə abzas götürəcəm. Deməli elə bu 2 dənə abzası götürsək bəsdir. Gedirəm təzə səhifəyə. Tamam, gətirə bura. Deməli burda nə var? Birinci əmr yoldaşlar, widow orphan controlled. Widow bizim dilə tərcümədə dul deməyidir, orphan da yetim deməyidir. Bu düymə dul və yetimçiliyi yoxlayır. Tərcüməsi belədir. Həqiqətən də tərcüməyə uyğun işi görür. Deməli baxın, biz bu düyməni qaldırmışıq burdan hal-hazırda. Baxın, biz bunu enterlə təsəvvür elin ki, gel, sürüşdürük aşağıya. Sürüşdürdük, sürüşdür, sürüşdürdük. Gəldik. O biri səhifəyə keçməklə bağlıdır. Bax, enter bir sətr keçdi. Enter bir dəqiqə burdan. Enter, enter, enter. Va fikir ver. Bu abzasın bütün sətrləri burdadır. Bu bu burda yetim kimi qalıb, ya da dul qalıb. Niyə? Çünki sən icazə vermirsən də, demirsən ki, qalsın. Bax bu burda yetim kimi qalır. Bu hamısı bu bir səhv ədədi, bu özü burdadır. İndi e, biz bunu əvəz edən gəl bu abzası. Bu kursoru qoydum. Təyin eləyək ki, video orphan control. İcazə vermə. Bax, enter, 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 enter. Bax ikisi dayanıb da, belə ki yetim deyib. Bir dənə enter. Gördünüz? İkisi də birdən atdı bu tərəfə. İcazə vermədi orada tək qalsın. Bildiniz? İcazə vermədi. Sonra burada nələr var? Sonra bəsən keep lines together. Sətirləri birgə saxla. Bu bizsiz nədir? Bu abzası təyin elədim. Bax aşağı endirdim, aşağı endirdim. Nə baş verdi? Gəl yani təzədən baxaq. Bunun bu sətri obri səhifəyə düşən kimi deyir mən də sizlə bir yerdəyəm. Sətirləri birgə saxla. Bildiniz? Bax sətirləri birgə saxla odu. Keep lines together. Sətirlər bir səhifədə olmalıdır. Yarısı bu yanda, yarısı bu yanda ola bilməz və və burda bir dənə də belə bir keep with next seçirsən bunu burada dayanırsan yəni. Deyirsən keep with next. Mən e, növbəti ilə birgəyəm. Buna da deyirsən ki, bu birsinə keep lines together. Yəni bunun bir dənə sətri bu tərəfə keçəndə bu hamısı gələcək aşağı, yuxarıya da keep with next deməsən. Yəni belə ki, bu birsinə quyruq kimi qoşmusan da. Bax. Bax. Enter Enter. İndi bunun bir sətrini bura düşən kimi, bax bunun bir sətrini bura düşən kimi. Ona vermişik ki, plus to getdir. Bu özü ilə bunları gətirir. Bu birsinə də demişik ki, sən də o birsinin kuyruğusans, keep with next, sən də o birsi ilə bircə keç get. Ona görə o, bax təzən edirəm. Bax bir dəqiqə burada enter vuran ki, hamısı birdən çıxdı gəldi bu tərəf. Bir dəqiqə, burda, sətirə keep with next. Aha. Sonra burada burada 2-lən də düymə var. 2-lən də düymə var. Suppress line number, don't hyphenate. Hyphenate hecalama ilə bağlı əmırdır. Gəlin yəni görək burada daha ətrafında yazıblar. E, Deməli don't hyphenate hecalara bölmə, sözlərin sətrdən sətrə keçməsinə imkan vermir, yəni hecalara bölməyə icazə vermir. Suppress line number nədir? E, Bu sətirləri nömrələyə bilərik. Çap zamanı abzasdakı sətirin nömrələnməsinə imkan vermir. İmkan vermir. Yəni belə nəzəri formada yadda saxlayasınız. Bir də burada belə bir düyməmiz var idi, heç yadda düşmür. Page break. Bu nədir? Tutaq ki mən tutdaq ki mən çox getdim. Bura kimi gəlmişəm səhnədə. Bura kimi yazmışam. İstəyirəm bu yerdən sonrakısın təzə səhifə atar, e, təzə səhifə atar aparım ona bu düyməni seçirəm. Burada deyirəm page break, səhifəni burada kəs. Səhifəni burdan kəsəndə ordan o tərəfki hissələri aparır artıq təzə səhifəyə. Kəsir tullayır orada. Kəsir tullayır orada. Bu nə olur? Paraqrafın dialoq pəncərəsi. Sonra bu stillər bölümindən biz sənədə stillər, müəyyən mətnlərə stillər verə bilərik. 4 növü var. Hələlik bunu tətbiq elmirik, çünki biz bu stilləri əslində belədir də, yəni seçisən müəyyən stillər təyin edə bilərsən. Bax belə mətnlər müxtəlif stillərə keçir. Biz gələcəkdə mündəricat yaradacağıq referencesdə. Onda bizə bu stillər ehtiyac duyacağıq, qaydalıq bura deyəcək, bax bu stilləri burada işlə, işə yarıya bilər, işə salmaq olar. Və sonda nəhayət bizim burada editing lent qrupumuz var. Deməli burada nədir birinci söhbət? Birinci find sözü axtarmaq üçündür ə belə bir panel açır. Bura yazsam məsələn, kompüter navigasiya panelidir. Kompüter. Bəli, internetdə saatda nə qədər kompüter sözü var tapır. Əməli bu seçim hansı abzaslardadır onu göstərir. Bu biri düymə hazır səhifələrdə var, onu əks elətdirir. Bu biri də hansı başlıqların daxilində var, onu göstərir. Find Tamam. Sonra burada var advanced find. Bu düyməyin altında qısa yolu Ctrl F-dir. Ctrl F ilə siz o pəncərə açılır. Burdan da vursan açılır. Yanında bir düymə advanced find. Daha təkmilləşdirilmiş axtarış. Burada siz more düyməsi ilə açılan bu hissədə bir çox indi yəni biz onları tətbiq etməyəcəyik. Orda oxuyarsınız buları. Məsələn, search. Burada down o deməkdir ki, kursordan aşağıda axtaracağam. Nə axtarırsansa apo deməli ki, kursordan yuxarıda axtaracam. Ola deməli ki, bütün sənəddə axtaracaq. Məsələn, burda var sounds like. Nəsə axtarırsan, düzdür, yes üçün də əhtərlənir. Nəsə axtarırsa, əgər sənin axtardığın sözə tələffüz baxımından oxşayan söz varsa, onlar da tapıb gətirir. Və yəni həm use wildcard var. O 5-ci mövzuda sual və uduz işarələri var idi. Və yəni sual və uduz işarələrinə biz axtarış həyatına keçidə bilərik. Bu use wild card-la da istifadə edə bilər. Həmin sual və ulduz işarələri ilə axtarış apara bilər. Burdakı bu seçimləri bir-bir e, öyrənmək lazımdır. Hansı seçənək nə üçündür? Bax məsələn, qeyd eləyib burada up-u, down-u nədir? Match case deyir ki, axtarış zamanı register nəzərə almır. Yəni böyük, kiçik yazmağın fərq eləmir. Hamsını axtarır. Böyük olsa tapır, kiçikdən olsa tapır. Sonra find whole words only dəyər axtarış zolağına yazmışsınız tam tapılmasını təmin edir. Əgər bu söz hansısa sözün tərkibində varsa, bu nə? Yaxşı. Burada, eee, dedik ki, bax, match case böyük içə yazsanda axtarı tapır. Find whole words only. Bu söz də hansısa sözün tərkibində varsa, onu da tapıb, eee, bax, daha da tapıb çıxartmır. Dear axtarış solağına yazılmış sözün tam tapılmasını təmin edir. Əgər bu söz hansısa sözün təklifində varsa, bunu nəzərə almır. Ancaq sözünü özünə axtarır da. Ee, sonra 100 wild card dediyi ulduz sualdı, səsi tələffüzü oxşuyursa, all word forms bütün formada tapır, yəni şəkilçili, şəkilçisiz vəsait. Sonra o biri hissədə 2 də nec bizə Yəni də bunları burdan öyrənəcəksiniz. E, match prefix nədir? Axtarış zamanı sözün e, sözönü nəzərə alır, axtarış zamanı şəkilsi nəzərə alır və s. Bunları oradan öyrənəcəksiniz. Asan hissələrdir. Eee find dedik, e, say, Burada replace var. Tez deyim bunu, internet atmam. Replace nədir? Sözü dəyişdirmək üçündür. Əvəz et. Qısayolu Ctrl H-dir, uşaqlar. Ctrl H. Açırsan, belə bir pəncərə gəlir. Əslində bu pəncərə find-ın pəncerasıdır, bu, bu hissədir. Replace bölümündə, bax burda. Ctrl H eləyirsən, gəlir. Deyirsən ki, "Kompyuter" sözlərini "Talp" Pərviz ilə əvəz et. Pərviz. Replace all da deyə bilərsən, ya da bir-bir axtarıb "kompyuter" sözlərini dənə-dənə dəyişdirə bilərsən. Mən deyirəm replace all. Bütün eee "kompyuter" sözlərini Pərviz ilə əvəz et. Nə məsələn. Dəngədə yuxarıya. Orda masımıza çıxacaq. Bir dəqiqə. Məsələn, burada. Bax burada məsələn yazıb ki, Pərvizlərin əsas xarakteristikaları. Pərvizin prosessorunun nə bilim nə? Fahiz zamanda Pərvizdə emal olunan məsələlərin orta sayı məhsuldarlığıdır. Bəs ha, burada kompüter sözü olub da. Dəzən Ctrl H elib geri qaytara bilərsən. Pərvizləri tap, kompüter sözüyünə nəvəz et. Replace all. Hamsını düzəldir. Hər şey olur əvvəlki kimi. Yəni sözləri əvəz etmək mümkündür. Burada Go to var. Keçid. E, Qısalı Ctrl J-dir. Məsələn bir dənə sənəd açaq, bir dəqiqə. Bir də sənəd açdıq. Ha? Biz e, hal-hazırda 51 səhifəli sənədin 1-ci səhifəsindəyik. Bu düyməyə üstə vuranda əslində qorxunu açır, burada. Demə, buranı vuranda qorxunu açır. Burdan da keçə bilərik find, go to və ya klaviaturadan control g, g hərfi, control g. Bax, burada keç pəncərəsidir. Nəyə keç, hara keç? Deməli, əvvəla testlərdə misallarda ən çox page-dir, qəbulda da page-dən düşüb, amma biz bölmə üzrə, sətir üzrə bookmark alfabəcin üzrə və hesab biz bu anlaşdılar keçəcək növbəti dərslərdə keçid eləmir. Onlar ən çox səhifə üzrə olur. Deməli biz birinci səhifəyə dəyik. Buraya yazıram 17. Go to. Məni gətirir 17-ci səhifəyə. Burdan görə bilərsən. Yazıram 25. Məni gətirir 25-ci səhifəyə. Yazıram 34. Məni gətirir 34-cü səhifəyə. Sonuncu səhifəm 51-dir. Yazıram 242 məsələn. Go to deyirəm. Gəlir, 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 gəlir. Təbii ki, 51-dən o tərəfə keçməyə yeri yoxdur deyə 51-də dayanır. Dayanması lazımdır. Dayanır. İndi bir də 3 yazaq, qaidə üçün səhifə. Bir də konkret plus minusdan yaza bəsən. 3-də dayanmışam. Plus 11 yazırıq. 3-cü səhifə deyəm. Plus 11 o deməkdir ki, 11 səhifə 10 səhifə get. Bax 14-dəyəm. 10 səhifə irəli get. 10 səhifə irəli get. Go to deyirəm. 14-dən gəldim 24-ə. Eee, indi məsələn +150 yazıram. Deyirəm 150 səhifə gedir əli. 150 səhifə irəli getməyə yeri yoxdur axı. Gəlir, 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 151-də dayanır. Oradan o tərəfə gedə bilmir. Və ya minusla, minus -10. 10 səhifə geri get. 51-dədir. Qayıdıb olacaq 41. Minus 125. 125 səhifə dalaq yoxdur axı. Gedir, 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 1-də ilişir qalır ə pilus minusundan da gedib irəli geri gedə bilərsən və ya birbaşa keçid eləyə bilərsən səhifəyə. Bu olur go to. Yəni də burada select. Select all bütün sənədləri, bütün səhifələri seçmək üçündür. Bir də burada bizə obyektləri seçmək üçün düymə veriblər. Bizə bu selection pane lazımdır. Bir də onu da göstərim. Bu internet bizi də bitər elədi. Bir neçə dənə bura obyekt gətirəm. Insertdə ə ay buna heç yazmız yoxdur Məsəl, bir çəliğə. Yəni bir 3 dənə obyekt gətirdim. Ahomda burda gəldiniz selection pain bizə obyektləri göstərir. 3 dənə obyektimiz var. Ə ba hide all obyektləri gizlədə bilərəm. Show all obyektləri göstərə bilərəm. Gizlət və göstər. Gizlət və göstər və ya tək-tək bu düymə ilə və belə. Burda göz şəklidir. Tək-tək bunları gizlədib göstərə bilərik ya və hamısını birdən gizlədib hamısını birdən göstərə bilərik. Selection pain-dən, yəni obyektlərin gizlədilməsi mümkündür. Burda dediyim kimi, selection pain-dən biz obyektləri gizlədib göstərə bilərik. Hamısını birdən də, tək-tək də gizlədib göstərmək mümkündür.